Kəpəzin əvəzedici komandasının baş məşqçisi Azər Məmmədov klubda uşaq futbolunun rəhbəri təyin edilib. Məmmədovun əsas işi Sarı Göylərin 9 yaş qrupu üzrə komandalarına nəzarət etmək və ümumilikdə uşaq futbolunun inkişafına dəstək verməkdən ibarət olacaq. Gəncə futbolunun yetirməsi olan Azər Məmmədov futbol oynadığı dövrlərdə Kəpəzin kapitanı olub. Karyerasını məhz doğma klubunda başa vuran sabiq müdafiəçi Gəncə komandası ilə yanaşı Şəmkir, Turan, Qarabağ və Qəbələnin şərəfini qoruyub. 2013-cü ildə məşqçiliyə başlayan Məmmədov Sarı Göylər 1-ci divizyonda çıxış edəndə bir müddət əsas komandanı çalışdırıb. Ötən ildən isə əvəzedici heyətin baş məşqçisidir. İndi də hal-hazırda sevindirici hal odur ki, Kəpəz komandasının uşaq futboluna uşaq axını çoxalıbdır. Ancaq ona rəğmən yenə də indi bilirsiniz bir balaca bizdə meydança barəsində problem var. Ancaq ona rəğmən biz çalışırıq əlimizi qolumuzu yerə sallayıb dayanmayaq. Bacardığımız qədər şəraitə uyğun Gəncə futbolunu, onun simasında Azərbaycan futbolunun yaxşı futbolçular yetişdirək.